Pekala, artık güne doğru da efirimize devam ettiririk ve bizim konağımız da artık stüdyodadır ve qeyd edim ki, biz hal-hazırda region televiziyasına bağlanacağız ve həmkarlarımızla beraber, elə konağımızla beraber de maraqlı bir müzakirəmiz olacak. Yəqin ki, konağlarımız hazırdır konağımız ve aparıcılarımız da hazırdır. Sabahınız xeyir olsun. Çox yaxşıyıq. Güman edirəm ki, siz də yaxşısınız. Aa! Mən əslində arzularım o qədər çoxdur ki, qızıl balığın yəqin ürəyi partlayar mən bu arzularımı eşitdikdə. Ona görə də söyləməyim ki, sizin studiyanızda qızıl balıq qalsın. Hətta bununla bağlı bir lətifə də var, səhvləmirəmsə. Balıq o qədər şey söylüyor ki, balıq bilmir nə etsin. Bugün çox önəmli bir məsələdən danışacağıq. Biz qonağımızla bərabər belə ki, Şəki şəhərinin tarixi hissəsinin qorunması haqqında Azərbaycan Respublikası Prezidentinin sərəncamı var. Bax, biz bu sərəncamdan və bu sərəncamının Şəkinin tarixinə verəcəyi töhfələrdən danışacağıq. Təşəkkürlər. Və belə vaxt itirmədən mən qonağımızı da təqdim edim daha doğrusu. Elə söylədiyim həmin məsələ ətrafında qonağımızla həm söhbət olacaq. Qonağımız da Yuxarı Baş Tarix Memarlıq Qoruğunun direktoru Təranə Abdullayevadır. Xoş gəlmiş Təranə xanım, sabahınız xeyir olsun. Xoş gördük, hər vaxtınız xeyir. Sizi görməyə həmişə şadıq, amma belə bir gündə görməyə xüsusilə şadıq. Mən bilirəm ki, bu sizin çoxdankı bir arzunuz idi ki, həmin Yuxarı Baş Tarix Memarlıq Qoruğu daha da mükəmməlləşsin, şəhləmə dövrünü yaşasın və nəhayət ki, bu arzunuz yerinə yetdi. Prezident bununla bağlı bir sərəncam verdi. Ona görə sizə əvvəlcə təbrik edirəm. Çox sağ olun. Bu sərəncam nə verəcək? Nələr, hansı işlər görüləcək? Sərəncamda nələr qeyd olunur? Bu sərəncamın verilməsi günün tələblər səviyyəsində olan bir məsələ idi. Çünki artıq gələn il 50 yaşını bitirəcək Yuxarı Baş Dövlət Tarix Memarlıq Qoruğunun artıq bu sərəncamı gözləyirdi. Deməli, sərəncamdan irəli gələn vəzifələrdən əsas budur ki, şəhərin tarixi hissəsinin, yəni Yuxarı Baş Dövlət Tarix Memarlıq Qoruğunun yerləşdiyi ərazinin memarlıq üslubunun qorunması, ona milli statusun verilməsi, hazırlanmış xəritənin bir ay müddətində təsdiq olunması, Yuxarı Baş Dövlət Tarix Memarlıq Qoruğunda memarlıq üslubuna xələl gətirən kommunikasiya işlərinin aparılması, yenidən qurulması, tarix memarlıq abidələrinə bərpa restorasiya olunması və onu da qeyd eləmək istəyirəm ki, artıq prezidentin verdiyi bu birinci və sonuncu sərəncam deyil. Məlumat üçün onu da qeyd eləmək istəyirəm ki, əgər yadınızdadırsa, 2011-ci ildə də şəhərin qədim hissəsinin abadlaşdırılmasına uyğun olaraq prezidentimiz bir sərəncamda imzalamışdı və həmin o vaxt 2 milyon manat ayrılmışdı və Şəki şəhər icra başçısının rəhbərliyi ilə bu 2 milyon manat doğrudan da Şəki şəhər Yuxarı Baş Tarix Memarlıq Qoruğunda, deməli Axundzadə prospektində, yəni qədimdə bura ticarət mərkəzi kimi fəaliyyət göstərib, bu mərkəzdə olan, deməli, həm qeydiyyatda olan abidələr, həm qeydiyyatda olmayan abidələr, həm də şəxsi obyektlərin, şəxsi dükanların, şəxsi evlərin də həm fasad hissələrinin, həm üst örtüklərinin milli memarlığa uyğun aparılması həyata keçirildi. Və onu da qeyd edeyim ki, o dövrə kimi Yuxarı Baş Tarix Memarlıq Qoruğunda vəziyyət çox gərgin idi. Və yalnız müstəqillik əldə olunandan sonra Yuxarı Baş Dövlət Tarix Memarlıq Qoruğunda bir çox işlər görüldü ki, yəni Xan Sarayı əsaslı bərpa təmir edildi, Şəki xanlarının evi əsaslı bərpa təmir edildi, aşağı Kərvansaray, yuxarı Kərvansarayın fasad hissəsi, Axundovun ev muzeyi, Rəşid bəy Əfəndiyevin ev muzeyi, Tağlı körpülər və s. onlarca belə mən abidələrin adını çəkə bilərəm ki, onlar da bərpa restorasiya edildi. Və o 11-ci ildə verilən sərəncamda çayın istinad divarları, deməli, tikildi. Qoruq ərazisində həm tarix memarlıq əhəmiyyət kəsb edən bütün binalarda, həm də küçənin özündə çox gözəl işıqlandırma sistemi quruldu. Qala divarının qabağında yaşıllaşdırılma işi, onlarla belə işlər görüldü. Və bu sərəncamdan irəli gələn vəzifələr çoxdur. Yəni, bu
Prezidentimiz Nazirlər Kabinetinə müvafiq əmrlərin, layihələrin hazırlanmasına uyğun olaraq uzağı 3 ay müddətində vaxt verilib və əminik ki, bu sərəncamdan irəli gələn vəzifələri də qoruq işçilərdə öz üzərinə düşən vəzifələri yerinə yetirəcəkdir. Baxın, məsələn, siz bir sıra məsələləri dəfələrlə efirdə qabardınız ki, bu və ya digər sahələr, məsələn, bəy evləri, xan evləri və s. bunların bərpası, turistik məkan kimi bunların fəaliyyət göstərməsi, ümumiyyətlə qoruq ərazisinin genişləndirilməsi və daha yaxşı fəaliyyət göstərməsi. Bax, bu sərəncamdan sonra bunların da icrasına yer ayrılacaq və bu hansı şəkildə olacaq və bunda vaxt da planlaşdırılacaq. Bəli, əsas elə bu məsələlər, bilirsiniz ki, neft sektorunda baş verən bu narahatçılıqlarda artıq Azərbaycanda digər prioritet sahələr var. Bu sahələrdən bəli, qeyri-neft sektorun inkişafında bu turizmin inkişafıdır və bilirik ki, Şəkidə turizm potensialı çoxdur. Turizmi inkişaf etdirməkdən ötürü bizə lazım olan əsas amillər yoldur, rabitədir, qazdır, sudur, bunlar Allaha şükür fasiləsiz təmin olunub. İndi hansı işləri görmək lazımdır? Artıq bu sərəncam təsdiq olunandan sonra mən sizin verilişlərdə dəfələrlə ideyalar irəli sürürdüm. Həmin ideyalar Allahın köməkliyi ilə layihə şəklinə keçəcək və həmin layihələrin tətbiqinə başlayasıyıq. Mən qısa bir neçə dənəsini icazənizə demək istəyirəm. Yuxarı baş dövlət tarix memarlıq qoruğunda bilirsiniz ki, qeydiyyata alınan yeni aşkar edilmiş 205 ədəd tarix memarlıq, mədəniyyət, arxeoloji, park monumental, ondan sonra manufakturalar, fabriklər, tütün fermentləmə fabriki, şəxsi mülklər, sahibkarların evləri, yəni qiyməti olmayan evlərdir. 18-19-20-ci əsrlərdə tikilmiş tarix memarlıq abidələrdir. Birinci onlardan ən bərbat halda olanlarının təmiri, restorasiyası məsələsinin qaldırılması. Aha, bunlar deməli bərpa olunacaq. Bəli, bəli. Bunlar təxminən hansı gəlir, yaxın gələcək? Yaxın gələcək bilirsiniz, o qədərdir ki, bunu 5 il, 3 il demək mümkündür. Hətta yəni, mən fikirləşirdim ki, bu yaxın aylarda Hər bir abidənin bərpa təmir olunması çox böyük əmək sərf eləyib. Bu elə belə müasir evdir ki. Yəni işin başlanmasının başlanması yəqin ki, indi sərəncamdan sonra iyun-iyul aylarından inşallah ki. Elə mən bunu öyrənməyəsim. Hə. Yox, yox. İndi ona uyğun da artıq icra hakimiyyəti ilə Azərbaycan Respublikası Mədəniyyət Turizm Nazirliyi bircə iş planı hazırlayırlar. Yəni hələ mənim xəbərim yoxdur. İndi orada başçının, nazirin tərtib elədiyi iş planlarda hər halda hər şey öz yerini tutacaqdır. Və birinci qala divarlarının içərisində 18-ci əsr şəkisinin biz simvolizə etməliyik. Bu nədir? Deməli, orada 4 hektar olan ərazidə birinci qala divarları, birinci qala divarları hörülməlidir. Orada uçmuş 400 metr hissə var, o hörülməlidir. O hörüldükdən sonra qala divarları içərisində olan, deməli, yuxarı qapının sağ və sol tərəfində deməli, xanın məscidi və o vaxt xan ailəsini istifadə eləyə hamam olub ki, yəqin ki, arxeoloji qazıntılar aparar, tədqiqatlar aparırlar və bunların binövrə hissələri şüşələrin altında bu gələn turistlərin marağına səbəb olur ki, mən burada bir şey qeyd eləmək istəyirəm. 1819-cu ildə Şəkidə xanlıq ləğv edildikdən sonra Şəki qubernatoru olan Lisanoviç, deməli, narın qalanı təhvil götürdüyü bir akt var. Bu akta əsasən Lisanov üçün qeyd elədiyi akta tək xan sarayı yox, narın qala ərazisində 40-a yaxın digər mülklər, xan mətbəxi, məscid, hamam, digər ailə üzvlərinin yaşadığı evlər, mülklər və fəvvarələrlə dolu baxça, bağlar olub. Yəni, bunların hamısı artıq elmi tədqiqat işləri aparılmalı, arxeoloji qazıntılar aparılmalı. Üzə çıxmalı və şüşənin altında bu təsvir olunmalıdır. Biz davam edəcəyik mütləq. Bunlar çox mühüm məlumatlardır və doğrudan da mən bu sərəncama çox sevindim. Çünki bu ümumiyyətlə yalnız Şəki üçün yox, bu ümumiyyətlə Azərbaycan tarixi üçün çox önəmli bir məsələdir. Və hansısa ölkəmizə bir qonaq gəldikdə bunu təqdim edəcəyimiz bir yerimizin olması nə gözəldir. Orada tariximizin açıq-aşkar bir səma altında təqdim olunması. Biz bağlanacaq əməkdaşlarımıza, yəqin ki, onlar hazırdırlar bizi eşitməyə. İnşallah biz də sizə təşəkkürümüzü bildiririk və dəvət edirik ki, həmin yerləri gəlin Şəkiyə və siz də gəzin görün. Təşəkkürlər.
Və beləcə biz də öz efirimizi davam etdiririk yenidən və qeyd edim ki, bu çox mühüm məsələdir və doğrudan da yəqin ki, bu bütün şəkilləri sevindirən bir məsələdir. Çünki həm də şəkillərin özünün də üstacaqları maraqlı bir yer olacaq. Artıq bütün şəkillər bəlkə də həmin ərazilərdə olmuşlar və mövcud vəziyyətlə tanış idilər. Amma daha da yeniliklərin olması, yeni tarixin üzə çıxarılması, daha fərqli bir görkəmin olması nəinki turistlər üçün, həm də yerli sakinlər üçün də maraqlı olacaq. Amma bax, həmin evlərin bərpasında və yaxud da bu işlərin görülməsində yalnız belə deyim ki, yerli mütəxəssislərdən istifadə olunacaq, yoxsa xaricdən də gələcək, yoxsa elə ki, bu düşünülür? Bilirsiniz, bu sərəncamdan irəli, bu sərəncamın verilməsi ona görə labud idi ki, mən dəfələrlə sizin bu kanalda çıxış eləyəndə demişdim ki, artıq Qorğun UNESCO-nun mədəni irs siyahısına keçməsi yönümündə 5 ildir ki, işlər aparılır. Yəni, nazirliyimiz, icra başçımız və qoruq əməkdaşları ilə birlikdə artıq bu, demək olar ki, hazırlıq mərhələsini bitib, qurtarıb. Və bu sərəncam vaxtında verilən sərəncamdır. Növbəti işi isə artıq qoruğun bu sərəncamın, deməli, bizə bəxş edəcəyi ən böyük mükafat bundan sonra qoruğun UNESCO-nun mədəni irs siyahısına keçməsidir. Artıq bu mərhələdə işlər də hazırlanır. Bu 5 il müddətində hansı tələblər olmalıdır? Bu 5 il müddətində onların UNESCO-nun mütəxəssisləri Şəkidə olmuş və Azərbaycan Respublikası Mədəniyyət Turizm Nazirliyinin mütəxəssisləri, orada Elmi Bərpa və Layihə İnstitutunun əməkdaşları, Şəki İcra Hakimiyyətinin başçısı bizə çox böyük köməkliyi elib, bütün o gələn qonaqları başımız həmişə qəbul eləyib, onları dinləyib və onlar bir həftə ərzində qoruq ərazisində gəzib, tanış olub, öz qeydlərini elədikdən sonra gedəndə yenə başımızla görüşüb, yəni öz fikirlərini həmişə ortaq bölüblər və bu işlərin alınmasında da deməli, onlar ki, çox insanların zəhməti var və tarix memarlıq qoruğu ərazisində tək abidələrin bərpa restorasiya olunması gözlənilmir. Həm də artıq deməli, qoruğun deməli, institusional fəaliyyəti olmalıdır. Çünki mən onu qeyd eləmək istəyirəm ki, Yuxarıbaş Dövlət Tarix Memarlıq Qoruğu heç də Azərbaycanda olan digər qoruqlardan heç bir mənada zəif deyil. Gələn il 50 yaşını edəcək bu qoruğa hələ məsələn UNESCO-ya girməyi gec bir müddətdə oldu. Mən təzə işə gələndə deməli, nazirlik tərəfindən 3 nominasiya hazırlanırdı. Deməli UNESCO-nun mədəni irs siyahısına keçməsinə görə bu deməli 3 yeri idi. Yanardağ deməli təbiət qoruğu, Atəşşə qoruğu və Yuxarıbaş Dövlət Tarix Memarlıq qoruğu bizə nominasiyanı yazmağı tələbi qoyuldu nazirlik tərəfindən. Biz nominasiyanı işlədik, göndərdik və mən sevinirəm ki, bizim nominasiya keçdi. Çünki həmin nominasiyada biz qoruqda yalnız maddi mədəniyyət abidələrini yox, milli mənəvi dəyərləri orada biz açıq şəkildə verdik. Bizim qoruğun ən böyük unikallığı nədədir? Qoruqda tikilmiş maddi memarlıq abidələri sanki təbiətlə vəhdət təşkil eləyir. Dağların qoynunda tikilmiş bu memarlıq abidələri dağların toxunulmaz təbiətlə həmahəng təşkil edir. Birinci, biz bunu qabartdıq. İkinci, qoruq ərazisində 24 ədəd 300, 500, 700 yaşı olan xan çinarları bu günə kimi qorunub saxlanılır və dövlət tərəfindən mühafizə olunur. Qoruq ərazisində tarixən qədimdən məhəllə adları var ki, bu gün də məhəllə adlarımızı biz qoruyub saxlamışıq və həmin məhəllələrdə 40-a yaxın küçələr fəaliyyət göstərir. Digər bir unikallığı var. Yuxarıbaş Dövlət Tarix Memarlıq. Küçələrdən söhbət düşmüşkən çox üzr istəyirəm. Həmin küçələrin də bərpası və s. nəzərdə tutulacaq. Bəli, bəli. Küçələr arası yollar, fəşlər, döşənəsi. Təxminən indi hansı ərazilər olacaq? Qorğun bütün ərazisində olacaq bu işlər. Çünki turistlər, biz belə bir qeyd elədik ki, turistlər yalnız Xan Sarayını, məscidləri, muzeyləri gəzməklə kifayətlənmir. Onlar asudə vaxtında, boş vaxtında küçələri dalan-badalan gəzirlər. Əslində, hər bir küçədə bir tarixi ərazi, tarixi yerlər var. Çünki onlar çox fərəhlənir, çox belə zövq alırlar. Tarix memarlıq qoruq ərazisində gəzəndə tək abidələrimizlə yox, bizim növbəti unikallığımızdan mən danışırdım. Şəkinin mətbəxi, Şəkinin heç bir yerdə olmayan mətbəxi var, yəni Azərbaycan mətbəxi var Şəkidə, özünə məxsusluq var və Şəkinin şirniyyatı.
Ondan sonra Şəkidə olan doğulmuş, qoruq ərazisində doğulmuş və yaşamış incəsənət xadimləri, alimlər, generallar, heykəltaraşlar, onlarla belə ziyalılar, bu da qoruğun bir unikallığıdır. Yaşıllaşdırılmasına da burada bəli, yer ayrılır. Landşafının, bəli. Bu hansı şəkildə olacaq? Bu yaşıllaşdırılması, bilirsiniz ki, dağların qoynunda yerləşən şəhərimizdə onsuz da yaşıllaşdırılmış, bəli, doğrudan da yaxşıdır. Yəqin ki, əlavə landşafa uyğun, bütün abidələrin ətrafında, abidələrin daxilində, yəni həyəti yanı sahələrində, yəni yaşıllaşdırma işləri də aparılasıdır. Amma mən çox istəyərdim ki, yəni bu mənim sadəcə bir sakin kimi, bir tamaşaçı kimi, belə demək mümkünsə, seyirçi kimi fikrimdir ki, burada xarici ekzotik bitkilərdən, ağaclardan qətiyyən istifadə edilmir. Bu qədimi bir yerdir qətiyyən. Və bu ümumiyyətlə başqa yerlərdə də çox insana xoş təsir bağışlamır və bunun bir faydası da yoxdur, amma bizim təbii ağaclarımız, güllərimiz, çiçəklərimiz, otlarımız qoy olsun ki, bunlar daha çox müsbət təsir göstərsin və işçilər üçün binanın hazırlanması məsələsi. Bəli, inzibati binanın məsələsi. Çünki indiyə kimi hələ də bizim inzibati binamız yoxdur. Bu buna görə də biz elə bir işçilərin tarix memarlıq abidələrində bizə mühafizlər var. Mən bu mühafizləri sənətkarlıq evində bir otaqda yerləşdirmişəm. Bu belə olanda biraz pərakəndəlik olur. Amma yenə nəzarətimiz üstlərindədir. Yəni bizim tarix memarlıq abidələri üzrə mühafizlərimizin də bu işlərin həyata keçirilməsində, bu uğurun qazanılmasında böyük rolu var. Mən burada xüsusilə də məhəllə komitəsi sədrlərinə minnətdarlıq eləmək istəyirəm. Sahə müvəkkilimizə minnətdarlıq eləmək istəyirəm. Və xüsusilə də qoruq ərazisində yaşayan sakinlərimizə mən xüsusi təşəkkür eləmək istəyirəm. Onu demək istəyirəm ki, 2011-ci ildən indiyə kimi hansı qapını döydüksə, bizə qapını güləri üzlə açdılar. Həmin ev haqqında, mülk haqqında, həmin dükan haqqında bizə müfəssəl məlumatlar verdilər. Yəni, heç bir üz turşutmaq, heç bir əşi niyə gəliblər? Yəni, cəmaatımız da ziyalı cəmaatdır. Onlar da başa düşür ki, bu, bunların da xeyrinə olan bir işdir. Və mən prezidentimizə öz minnətdarlığımı bildirirəm ki, Şəkini heç vaxt yaddan çıxarmır. Son 5 ildə 4-5 dəfə, 6 dəfə Şəkidə olan prezidentimiz də özü də dəfələrlə qeyd edir ki, Şəkinin milli memarlıq üslubuna toxunmaq olmaz və Şəki digər əyalət rayonları ilə heç birisinə bənzər deyil. Yəni Şəkinin özünə məxsusluğu var. Bu özünə məxsusluğu da qorumaq, saxlamaqdan ötürü o da vaxtında bu sərəncamı imzaladı. Nə gözəl. Biz sizinlə bir də bu bütün bunlar 3 ay ərzində hazırlanacaq və tövbələr veriləcək. 3 aydan sonra yenidən görüşərik və görək hansı işlərə start verilir. Təşəkkürlər və uğurlar. Biz səfərimizi davam etdiririk.